Salam mərkəz dostlar, bu video kısa bir video olacaq və TADA proqramında necə düzgün qeydiyyat keçmək lazımdır, bu haqda danışacağıq. Çox diqqətli olun ki, qeydiyyat keçən zaman lazımlı məlumatları özünüzə saxlayasınız. Qeydiyyat keçmək üçün burada qayıt olun butonuna basırıq. Daha sonra bizdən takıma ad istəyir, yəni nickname istəyir. E-posta istəyir, yəni elektron, email və yaxud gmail, mail.ru nəyiniz varsa onu. Və iki dəfə də şifrə istəyir, eyni şifrə olmalıdır ən azından və şifrədə 8 xarakter olmalıdır, bir küçük hərf olmalıdır, bir böyük hərf olmalıdır və bir rəqəm olmalıdır ən azından və bir dənə, məsəl üçün, işarə, dollar, nida işarəsi, yolduz işarəsi, lüboy. Məsəl üçün, mən istəyirəm ki, adımı Raşif qoyum. Amma məsəl üçün, ola bilər ki, bu ad artıq kimsə tərəfindən doludur. Ona görə də, məsəl üçün, Raşif 555 qoyuram. Yəni, hansı bir rəqəmdə yazıram ki, birdən ad dolu olur. Email posta yerinə öz emailimi yazıram. İndi mən emailimi da daxil edirəm. Emailimizi düzgün daxil etməliyik ki, çünki bizə ora kod gələcək. Həmin koddan biz təsdiqləyib, hesabımızı təsdiqləyib qeydiyyat keçəcəyik. Parol yerinə mən, məsəl üçün, nə parol yaza bilərəm? Tutaq ki, burada istəyir ki, böyük hərf olsun. Ona görə də adımın böyük hərfi R, məsəl üçün, Rakif yazdıq. Tutaq ki, açıram, açmasın, Rakif. Və məsəl üçün, 555 yazdıqdan sonra görürük ki, hə, böyük hərf var, 8 hərf var, böyük hərf var, 2 hərf var və ən azı bir özəl karakter. Yəni, hansısa bir karakterdə yazmaq. Ona görə də mən, məsəl üçün, ət işarəsindən istifadə edirəm karakter olaraq. Və gördüyümüz kimi, bütün bu yaşıllar yandı, yəni parolu daxil edə bilərik, yaxşı parolu. Və yenə Rakif 555 ət işarəsini bura daxil edirəm və nəticə olaraq baxıram ki, hər iki xanada parol eynidir. Lazım olan məsələləri burada qəbul edirəm və sonraki butonunu basıram. Sonraki butonunu basadan sonra bizdən cinsiyyəti seçir. Bunu mütləq şəkildə düzgün seçin ən başdan. Çünki siz, məsəl üçün, qadınsınızsa və erkək seçib səs atsaz, sizin səsləriniz qəbul olmayacaq. Və yaxud erkəksizsə, qadın seçib səs atsaz, səsləriniz qəbul olmayacaq. Əgər erkəksizsə, təbii ki, erkək cinsiyyəti seçir. Sonraki butonuna basırsınız. Doğum ili yazırsınız bura. Məsəl üçün, 1995 məsəl üçün. Tutaq ki, məsəl üçün, siz də artıq öz doğum tarixlərinizi bura daxil eləyə bilərsiniz. Səhvəmizə proqram 18 plusdur. Ona görə, əgər 18 yaşınız tamam olmayıbsa, bəli şeylərlə məşğul olmayı biliniz əlbətdə. Əgərləri yox, istəyirsə məşğul olmağa dirənmişsinizsə, onda elə yazın ki, 18 çıxsa. Məsəl üçün, yazın 2018 yaşı olanlar nə? 2005-ci il, 2004-cü il. Sonraki butonuna basıb, referans kod istəyir. Referans kod da təbii ki, kimsə sizi proqrama dəvət eləyib, onun kodudur. Əgər sizi dəvət eləyən adam yoxdursa və istəyirsiniz ki, referans kod olsun, amma yaxşıdır olsun, olmağı sizə, özünüzə də sərf eləyir. Çünki siz 500 XP yığdıqdan sonra proqramda sizə avtomatik sistem tərəfindən 1000 dənə coin veriləcək. Daha doğrusu 1000 dənə daxili coinlər var burada, games adlanır, 1000 dənə games veriləcək. Ona görə də mən öz referal kodumu sizinlə paylaşıram. Mütləq şəkildə istifadə eləyin ki, həm sizə xeyir olsun, həm mənə xeyir olsun ki, və bu işlərdə uğur əldə eləyə bilək. Baxın, mən referal kodumu daxil etdim. Ekranda da zaten referal kod belə sistematik olaraq da görünəcəkdir. Sonraki düyməsini vururuq. Ana dili. Bizə hansı dil daha yaxındır onu seçirik. Məsəl üçün, elə insan ola bilər ki, o ingilis dilini daha yaxşı bilir. Məsəl üçün, türk dilindən və yaxud elə adam ola bilər ki, o türkcə yaxşı danışır. O zaman türkcə seçin və təbii ki, səslər də türkcə olacaq. Sonra seçsəniz, təbii ki, ingilis dilində əlavə edə bilərsiniz və həm türk dilində, həm ingilis dilində səslər ata bilərsiniz. Hesab oluşdur butonuna basırıq. Recaptcha gəlir. İndi captchanı həll edəcəyik. Bildiyimiz captchadır. Hər yerdə belə captchalar rastımıza çıxır. Bizim robot olmadığımızı yoxlamaq üçün bütün lazım olan şeyləri seçdim. Batveci, düzgün olan şəkillər seçdim. Postamı aç. Bəli. Şimdi də postamı aç vururuq. Mənim indi məktub gələcək postama, mən o məktubdakı kodu bura daxil eləyəcəm. İndi postamı yenilək, bəli. Postama gəldi 504-296. Bu, bir dəfəlik olan bir koddur. 504-296. Daxil etdim kodu və beləliklə, TADA-yı kullanmaya hazırsın yazır. Ödül havuzu sistemini və digər təməl özellikləri kullanıcı aksiyalarını test edin və yayınlar. Və budur dostlar, TADA-yı keşf edin düyməsini vururuq. Ola bilsin ki, proqram sizdən səhv yazmağa da icazə istədi. Hansısa icazələr istəyir, təbii ki, bunlar verilməlisiniz ki, proqram düzgün qaydada işləyə bilsin. Biz yeni qeydiyyat keçdiyimiz üçün yeni bir cüzdan oluşdurulacaq, amma yox, siz artıq telefon ola bilər ki, format olub təzdən girirsinizsə, o zaman mövcud bir cüzdan içəri aktarın, vura bilərsiniz.
Yeni bir cümlədən oluşdururuq və mütləq şəkildə artıq ən maraqlı məqam budur. Burada verilən 24 sözü etibarlı şəkildə dəftərinizə yazın. Bu sözü itirdinizsə, artıq hesabınızda olan bütün pulları da itirdiniz və hesabınızın bütün kontrolünü itirdiniz. Bunu mütləq şəkildə etibarlı yazın. Bax, yenə də deyirəm, bunu mütləq şəkildə etibarlı nə edin? Yazın. Yazmadınızsa, mənası yoxdur proqramı nəsə eləməyin. Yəni, qazanacaqsınız, sonra telefonunuz format olanda heç nə bərpa edə bilməyəcəksiniz. Yazdınız bu sözləri etibarlı. Yazdınızsa like qoyun, yazmadınızsa comment yazın. So, bunu yazdıqdan sonra, indi mən də məsəl üçün deyək ki, etibarlı yazıram. Etibarlı yazıram məsəl üçün bir kənara. Və indi isə mən bunu etibarlı yazım. Bəli dostlar, yazdıqdan sonra kodları sonrakı düyməsini vururuq. Burada lazım olan bu quşu qoyuruq və anlıyorum. Və burada gördüyünüz kimi biz artıq sözləri yazdıqdan sonra proqram başa düşür ki, sən sözləri yazmaya bilərsən və sənin yoxluğu görmə yazmışsan yoxsa yox. Yəni, hətta proqram da insanın nəməl olduğunu bilir tüklərdən tükə. Ona görə də proqram yoxluyur ki, görək, sən yazdın 12 sözü yoxsa yazma, 24 sözü yazdın yoxsa yox. Bəli, indi deyir ki, kelməyi seçin, 3-cü söz. 3-cü söz biz seçirik, quantum. 7-ci söz məndə nə idi? Wisdom, 7-ci söz wisdom idi. Və təbii ki, seçirik 24-cü sözü detect. Seçdiyimi qayd edirik və beləliklə biz uğurlu şəkildə Tada proqramında qeydiyyatdan keçdik. Yeni qeydiyyat keçən kimi səhv tapa bilməyəcəksiniz. Profil bölümünə gəlin, burada aşağı gəlin və mövcud havuzu deyilən yerə baxın. Burada 5 yazılandan sonra artıq səhv tapmağa başlaya bilərsiniz. Hal-hazırda bizim profilimiz yeni olduğuna görə hələ ki tam aktivasiya baş verir. Haradasa 3 dəqiqə, 5 dəqiqə ərzində aktivasiya baş verəcək. Bax belə, öz komentlərinizi yazın, qeydiyyat keçmək elə də çətin bir şey deyilmiş, yəni çox asan demiş və qeydiyyat keçib proqramdan istifadə edərək siz də qazanc əldə edə bilərsiniz. Bu qədər dostlar, sağ olun, özünüzdən müğayət olun.